Salam, hörmətli izləyicilər, xoş gördük sizlərə. Bugünkü videoda Nərgiz Nəcəf 15-ci sınaqla davam edirik. İlk öncə 15-ci sınaqda qayda suallarının izahına keçəcəm. Sonra mətn və dinləmə. Birinci sualımız artikl ilə bağlıdır. Bir dəqiqə. Artikllarda Thames çayın adıdır. Çay olduğunu bax buradan da bilə bilərsiniz. River. Thames çayı Birləşmiş Krallıqda, yəni İngiltərədə yerləşən ən böyük çaylardan biridir. Dünyaca məşhurdur. Amma ola bilsin ki, siz onu bilməyəsiniz. Cümlənin özünə fikir versəz, River sözünü deyir. Deməli, Thames-in çay olduğunu bildik. Z artikli ona görə də sövzələrində biz Z artikli yazırıq. İkinci tərəfdə most, üstünlük dərəcəsindən söhbət gedir. Ən gözəl, yenə Z artikli yazırıq. Bir də ki, Birləşmiş Krallıq, United Kingdom sözündə də birləşmiş sözü gələn ölkələrin qarşısında Z artikli yazılır. O yüzdən cavabımız A variantı olacaq. 8-ci sualda. My sister gave me, mənim bacım mənə verdi. A piece of advice, bir dənə məsləhət. 8, düzdür. Several advice deyə bilməli, çünki advice sayılmayan isimdir, cəmlənməz. Sayılmayan isimlərin qarşısına say yazmaq olmaz, ona görə də səhvdir. Deməli, biri götürdük, yazmışsa saxlayaq. Many pieces of advice olar, çünki biz ofdan əvvələ baxacaq, many və pieces bir yerdə yazılacaq. Many yazdığına görə pieces cəmləndi. 1 və 4 deməli bizim cavabımızdır. A useful advice olmaz, çünki advice sayılmayan isimlərin qarşısına artikl yazmaq olmaz. A whale is-dən bağlayıcısı var, müqayisə dərəcəsidir. More than er yan-yana gəlməz. He, we iki hecalıdır. İki hecalı sifətlərin, belə deyək, sonu y ilə bitən iki hecalı sifətlərin müqayisə dərəcəsi er ilə olur. Qaydanı bir də xatırladım. Sifətin sonuna baxırıq. Er. Of, le, y ilə bitən iki hecalı sifətlərin müqayisə dərəcəsi er, üstünlük dərəcəsi ilə düzələcək. Ona görə biz heavy sözünü, ağır sözünü təbii ki, er ilə düzətməliyik, yəni more səhvdir. Zən var, üstünlük dərəcəsindən söhbət getmir, qaldıq A və G arasında. Burada isim olmadığına görə artikldan da söhbət gedə bilməz. İsim hanı yoxdur, yəni zən gəlibdir burada nöqtələrdən sonra. Cavab A variantı. Heavy-yə müqayisə dərəcəsini dedi. Deyir ki, balina filən nisbətən daha ağırdır. The visitor wanted to visit historical places. Bax, places-ə baxacaq, cəmdədir. Cəmdə işləndiyinə görə a little işlətmək olmaz. A little-dan sonra sayılmayan gələr. A lot of-dan sonra həm cəm gələr, həm sayılmayan gələr. Plenty of da o cürdür. Amma belə deyək, plenty-nin plenty of-dan da sonra həm cəm, həm də sayılmayan isim gələ bilər. Amma yadınıza saxlayın, əgər burada mən təkcə plenty işlətsəydim, ondan sonra isim gəlmirdi. Plenty of-dan sonra isim gəlir. Amma plenty olsaydı, isim işlətməyəcəkdi ondan sonra. Matchdan sonra cəm isim gəlməz. Lots of, elə a lot of-a bərabərdir. Eyni qaydadılar. 1, 3, 5. Haradadır? Onda, deməli, 2, 3, 5. D variantı. 11. Have you ever? Ever bizə, have sözü bizə bunun bitmiş zamanda olduğunu göstərir. Ever də bitmiş zamanın zaman zərfidir. Deməli, bizim burada işlədəcəyimiz feillər P2 formasında olmalıdır. P2. P2 harada var? Çünki have bitmiş zamanı düzətmək üçün biz have yazırıq, sonra P2 yazırıq. Gave keçmiş sadədir, visit sadədir, seen və heard. Hər ikisi P2 formasıdır feillərdə. 3-4-B variantı. 12. Cəm isimləri tapmalıyıq. Bilyard, yəni oyun adlarıdır. Oyun adları hər zaman təkdə olur. Sonunda s olması vacib deyil. Cattle, mal, qara cəmdədir. Özü toplu isimdir, kökdən cəmdədir. Şərf,
gözümlə görürəm ki, təkdədir. Pudding yeməkdir, təkdədir. News xəbər təkdədir. Goods mal, əmtə hər zaman cəmdədir, toplu isimdir. Trousers şalvar hər zaman cəmdə hesab olunur. 2 6 7 hardadır? 2 6 7 C variantındadır. 14. Cümlə qural görək nə olar, necə olacaq? Məsəti Gəncəvi yazsa, mübtədamızı. Sonra xəbərimizi yazaq. Was. Artiklimizi yazaq, ismi. A famous Azərbaycani poetis. Məsəti Gəncəvi məşhur Azərbaycan yazıçısıdır. Yazıçısı olub. Görək harada var. B variantında həmin variant var. The table, burada nöqtələrdən əvvələ mütləq baxmalıyıq. Nöqtələrdən əvvəl gələn isimdir. İsimdən sonra ən vacib qayda heç vaxt bot gəlməz. Burada nəyə baxırıq? Table stoldur. Adam deyil ki, mən deyim kimi. Gərək bu sarıladığım yer insan olardı ki, ən azından yəni ora kimi deyə bilərdim. Stola kimi deyə bilmərik. Quzdan da sonra isim gəlməlidir. Bax, isim, iyi yazmıramsa bu isim deməkdir. Amma nöqtələrdən sonra ay gəlir. Amma zətdən biçi işlətmək olar, bir-birinə bərabərdirlər. Hər ikisinin tərcüməsi hansı deməkdir? Tərcümə eləyək, stol, hansı ki mən Mbabutdan almışdım, ucuz idi. 14-də ona görə cavabımız 1 və 4 D variantıdır. My sister is very hungry. Mənim bacım çox açdır. She wants to eat. O yeməyə something, nəsə bir şey istəyir. Tərcümədən elə bildik. Something, nəsə bir şey deməkdir. Yeməyə nəsə bir şey istəyir. Some-dan sonra isim gələr, any-dən sonra isim gələr, bu balacalardan sonra isim gələr. Bunlar da törəmələrdir, amma tərcümə, əgər acdırsa, heç nə istəmir deyənmərəm. Any də inkar və yaxud da sual cümlələrində gəlir. 15-də cavabımız D oldu. 16. Children, burada nə edirik? To-ya fikir veririk. Yəni, hansısa modal fiil götürməliyik ki, ondan sonra to gəlsin. Should-dan sonra to gəlməz, can-dan sonra to gəlməz, have to öz-özünü inkar etməyi bacarmaz. Qaldıq 2 dənə variantı. Birini inkarda dedi, bu birini təsdiqdə dedi. İndi baxaq, görə hansını götürək. Uşaqlar deyir, bütün günü kompüter oyunları C olsa oynamalıdırlar, B olsa oynamamalıdırlar. Bəli, oynamamalıdırlar, inkar formanı verdi. Bu, onların gözlərinə çox ziyanlıdır. 16 cavab B. 17. I need some advice. Mənim bir neçə məsləhətə ehtiyacım var. What do you think? Heç burada düşür, yəni tərcümə ehtiyac yox idi. Bu paltar haqqında nə düşünürsə, think-dən sonra ya of gələr, ya about gələr. Avtomatik, yəni əzbər deyil. Burada da about yoxdur deyənə of-u götürdük. 18. 4 çirkli, clean təmiz. Bizdən antonim yox, sinonim istəyir. Bu antonimdir. Beverage içki, drink içki. Men təmir eləmək, rüpəyə təmir eləmək. See qalın, sin nazik, antonimdir. Rescue və xilaskar, save də xilaskar deməkdir. Yəni, kimisə xilas eləyir. 2, 3, 5 bir-birinə deməli, sinonimlər. 19. Burada mübtədə xəbər uzlaşmasından istifadə edirik. Baxıraq, majority-dən sonra gələn, burada ofdan əvvələ baxmıraq. Majority of people cəmdədir, xəbər cəmdədir. Deməli, götürür. Majority-də xəbər qayda belədir. Ondan sonra gələn isim sayılmayandırsa xəbər tək, cəmdirsə xəbər cəm olmalıdır. Sam kimi düşünün bunu. A lot of kimi düşünün. All children-a biz was yox, were deyərdik. Bütün uşaqlar. Some men, bəzi kişilər, men cəmdədir, izləyə bilməliyik. A number of students, a number of-un xəbəri cəmdə olmalıdır. Ona görə 1, 4, D variantı doğrudur. 20. Have you had discussion about this situation? Bu müzakirə haqqında nə vaxtdır ki, yəni nə qədər müddətdir ki, düşünürsəm, bizə zamana sual verir. Variantları da görsəz, hamısı zamandır. Bax, burada sual hissəsinə baxın. Bitmiş zaman bizə göstərir. Bitmiş zamanda, əgər cümləmiz bitmiş zamandadırsa, biz when-dən qətiyyən istifadə edə bilmərik. Bir də what time-dan istifadə edə bilmərik. Qeyd edin. When və what time-dan sonra bitmiş zaman gəlməz.
Fərq yoxdur hansı bitmişsə. How long ago-nun da ago-su var da. Burada görürük, ago keçmiş var. Ona görə onu da işlətmək olmaz. Onu da çıxardırıq. How long since when bitmiş zamanda gələr. Bitmiş zamana verilən suallardır. Ona görə D variantıdır. 21. Bizə passive voice deyir. Cümləmizdə verir ki, scientists had discovered 6 different elements by Monday. Alimlər bazar gününə qədər 6 fərqli element ixtira elədilər. Bu cümləni məçhula çevirməkdən ötürü bizə lazımdır düstur olaraq had been discovered, yəni P2. Had been P2 lazımdır. Yəni bizə fərqli olaraq bir dənə been-i artırmış olduq bura. Yəni had discovered olduğu kimi qaldı. Görək harada var burada? A variantında var. Hələ ki A variantını saxlayaq. D variantında, B variantında eyni şeydən başlayamaz. Məsələn, burada scientist isə scientist-dən başlaya bilmərik. Burada have-ə keçə bilməz. Bizdə keçmişdə idi. Were hardan çıxdı? Bizə had lazım idi. Burada da been yoxdur. Elə doğru cavabımız A variantı qaldı. A variantına bir də baxırıq. Had been discovered-dir. Deməli, 6 dənə element alimlər tərəfindən ixtira olundu. Məçhulda verilmiş cümlədir. 22. Antonimləri tapırıq. Dangerous, təhlükəli, safe, təhlükəsiz antonimdir. Popular, məşhur, unknown, tanınmayan antonimdir. Harmful, ziyanlı, difficult, çətin. Sinonimdir hardasa. Ancient, qədim, contemporary, müasir. Bəli, antonimdirlər. Different, müxtəlif, clever, ağıllı. Heç bir əlaqəsi yoxdur. 1, 2, 4. 1, 2, 4 B variantıdır. Keçirik mətnə. The Great Wall of China is one of the most famous landmarks in the world. Çin səddi, yəni Böyük Çin divarları, dünyanın ən məşhur əlamətdar yerlərindən biridir. It was built along the old historical borders by Chinese empires to protect their territory from northern invaders. Northern sözü var burada. O deyir, was built along the old Çinin deyir, Çin imperiyası tərəfindən qədim tarixdə sərhədləri qorumaq üçün, yəni düşməndən, şimal işğalçılardan qorumaq üçün tikilmişdi. Ya da ki, belə də deyə bilərik. O, sondan əvvələ tərcümədən başlaya bilərik. Şimal işğalçılarda ərazini qorumaq üçün Çin imperiyası tərəfindən qədim tarix sərhədləri boyunca tikilmişdi. It was started back in the 7th century. O, 7-ci əsrdən tikilməyə başlamışdı. Smaller sections were built and then they were joined together. Əvvəlcə, yəni balaca bölmələr tikildi. Və sonra onlar bir-birinə birləşdirildi. Many different materials were used to build it. Onun tikilməsində fərqli materiallardan istifadə olunur. Such as, məsələn, brick, kərpiç, sand, qum, stone, daş, and wood və taxtadan. Probably the most famous part of the wall was built during the Qing dynasty. Ola bilsin ki, ehtimaldan deyir, bu divarın ən məşhur hissəsi Çin sülaləsi dövründə tikilibdir. But very few sections remain today. Ancaq deyir, həmin bölmələrdən çox azı bugünə qədər gəlib çatıbdır. The Great Wall of China became a UNESCO World Heritage Site in 1987. Bu Çin səddi, yəni UNESCO tərəfindən dünya irsi siyahısına daxil olunubdur. The wall is the longest man-made structure in the world. Bu dünyada insan əlindən tikilmiş ən uzun belə deyək, tikilidir. With a total length of about 25.196 km. Və onun uzunluğu 21.196 km-dir. Çox uzun imiş. More than 10 million people visit the Great Wall of China every year. Hər ildə milyonlarla insan ora gedirlər oranı görməyə. Some people think that the Great Wall of China is the only thing visible from space. Bəzi insanlar düşünürlər ki, Çin səddi kosmosdan, yəni fəzadan görünən yeganə tikintidir. But this is not true. Ancaq bu doğru deyil.
Mətin nə haqqındadır? Şimal sərhəd, Çinin şimal sərhədləri təbii ki, deyil. Çin sülaləsi, yox. İnsan əlinlə düzəlmiş bir möcüzə, bəli. İnsan əlinlə yəni hazırlanmış bir möcüzə. Qədim Çinin sivilizasiyası, yox. Qədim Çinin tarixi, tarixdə də bəhs eləmədi. Sadəcə Çin səddindən. Çin səddini də insan əli ilə düzəlmiş bir möcüzə olaraq qeyd elədi. Düzgün deyil. Çin səddi deyil, insan tərəfindən tikilmiş ən böyük qurğudur. Belə tikintidir, bəli. Çin səddi hazırlanıbdır, görə nə deyil burada, müxtəlif materiallardan, bəli. Çin səddi tikilib ki, məhsulları pis havadan və heyvanlardan qorusun, yox. Ən məşhur hissəsi Çin sülaləsi dövründə tikilib, bəli. Hər il ora milyonlarla insan gəlir, bəli. Çin Empire Constructed the Great Wall, Çin İmperatoru, İmperiyası bu böyük Çin səddini yenidən tikmişdi, konstruksiya eləmişdi. Yəni, bunu tikmişdi. Niyə tikmişdi? Öz ərazilərini düşməndən qorumaq üçün bir variant. 26-da deyir, hansı doğru fikirdir? Bir də deyir ki, Çin səddi, kəmbisini kosmosdan görünür, xeyir, görünmür. Çinin şimalında yerləşir, yazıbdır, bəli. Bütün deyir, Çinin have been preserved. Preserve qorunulub saxlanılmaq deməkdir. Deyir, divarın hər yeri qorunulub saxlanılıb, xeyir, az hissəsi gəlib çatıb bu devrə qədər. Great wall was constructed using only stone. All part. Yox, bu dəqiqədən burada onun hansı oldu? Deməli, burada deyir ki, was constructed during... Burada daşdan istifadə olunub, yox. Have been preserved. Yox, elə bu da səhvdir. Variantlarda bir dənə iki var. Hə, mən də deyirəm, axı, bir dənə variant. Görüm, nəyə səhv baxmışam. Bir dənə variant düzəymiş, o da iki düzdür. Çünki, bax, aşağıda dedi ki, burada az hissəsi gəlib çatıbdır. Orada idi. Az hissəsi gəlib çatıb. Bayaq tərcümədə dedim. But very few sections. Amma onların çox az hissəsi bugünə qədər gəlib çatır. Yəni, 21 min kilometr hələ az hissəsidir. İkinci variant düzdür. Separate, ayırmaq, ayırmaq sözündədir. Qarşılığı joined, qoşulmaq, şifahı deyəcəm. 28-də a series of rulers from the same family. Deyir ki, eyni ailədən gələn hökmdarların seriyasına, yəni ardıcıllığına nə deyilir? Bax, dynasty, sülalə, sülalə deyilir. How long, nə qədərdir, onu da elə deməli, 21 min nə qədərsə orada kilometr dedi, onu yazacaq. Sonra, the purpose of building the Great Wall is China was, məqsədi nə idi? Məqsədi o idi ki, onu şimaldan gələn insanlardan qorumaq. Elə burada protect their territory from northern invader. Bu hissəsini yazacaq, amma yazarkən mətin olduğu kimi köçürmək olmaz. Orada bəzi sözləri dəyişmək lazımdır. Məsələn, defend, müdafiə eləmək ola bilər. Bax, bunu dəyişə bilər. Territory sözünü çox sözdən dəyişmək olar. Area, ərazi, land, torpaq sözünü. Invader sözünü dəyişmək olar. Enemy, düşmən sözündən yəni dəyişmək olar. Baxaq, görək dinləməndən nədən gedir söhbət. Mətin nədən asılı, nədən bəhs eləyir? Doğru deyil. Qorillalar zorpaqda neçə il yaşaya bilir? Killer sözünün sifətini istəyir bizdən. Tamamlayacaq. Deyir ki, onların nəsli kəsilməkdədir. Niyə? How a gorilla describes you? Hə, filmlərdə və belə deyək də, gülməli kitablarda qorillalar necə təsvir olunur? Baxaq, görə nə deyir. Are fascinating animals. They are the largest and most. Deməli, qorillalar çox mükəmməl heyvanlardılar. Powerful of the apes.
Apes, yəni o da elə meymun deməkdir. Meymunların ən böyüyü və ən güclüsü hesab olunur. They are in danger of extinction because their natural habitats are in danger. Aha, elə bunun cavabları gəldi. Onlar təhlükədədirlər. Çünki their natural habitats are in danger. Deməli, bu sualı yazdıq. Filmlərdə killer sözünü tapacaq. Bir də buna biraz azaldım. Artıq 5-ci suala baxmıraq. Gorillas are large, quiet and gentle apes. Onlar böyükdülər, gentle, yəni nəzakətli və sakit heyvanlardır. In films and comic books, gorillas are often described as dangerous killers. Dangerous killers. As. Onlar təhlükəli qatillər kimi təsvir olunublar. Elə burada da killer sözünü elə yazaq da. Dangerous sözünü yazdıq. Deməli, bu hissəni qutardıq. In reality, they are usually shy and peaceful. Onlar əslində, amma reallıqda utancaq və sakitdirlər. They are vegetarians, but sometimes they eat small insects. Onlar vegetariandırlar, amma bəzən balaca həşəratlar da yeyirlər. Gorillas have very long arms. Onların çox uzun qolları var. Their arms are longer than their legs. Onların qolları ayaqlarından da uzundur. They walk on their legs and their long arms. Onlar deyir, həm ayaqlarında, həm əllərində gəzirlər. They can climb trees, but they cannot swim. Onlar ağaca dırmaşa bilirlər, amma üzə bilmirlər. Gorillas are very intelligent and can learn to do complicated things. Onlar çox ağıllıdırlar və mürəkkəb işləri görə bilirlər. Their senses are very similar to ours. Onların hissləri bizim hisslərlə çox eynidir. Hearing, smell, taste, touch and sight. Yəni burada eşitmə, toxunma, nə bilim, görmə hisslərindən danışdım. They are awake in the day and sleep at night. Onlar gündüz oyaq olurlar, gecə də yatırlar. They live in a small groups of 6 or 7 animals. 6 və yaxud da 7 belə deyək də nəfərdən ibarət olan ailələrdə yaşayırlar. They communicate with each other by sounds and gestures. Onlar bir-birləri ilə səslərlə və jestlərlə əlaqə saxlayırlar, mimikalar ilə ünsiyyət qururlar. They can live for about 50 years in zoos. 50 il. Onlar zorbaqlarda 50 il yaşaya bilirlər. In the wild, they live for only 35 years. 35. Onlar deyir, amma belə deyək də, təbiətdə sadəcə 35 il yaşaya bilirlər. Bundan da bitdi. Biri də tərcümədən tapa bilərik. Mətnin haqqındadır. Deməli, ən böyük və güclü, belə deyək də, meymun növü. Düz olmayan nədir? Gorillalar can walk only on their leg. Sadəcə ayaqlarında gəzə bilirlər, amma onlar həm əlləri ilə, həm də ayaqları ilə gəzə bilirlər. Ona görə elə A səhvdir. Adətən utancaqdırlar, bəli. Onların qolları ayaqlarından uzundur, bəli. Bəzən balaca heyvanlar yeyirlər, bəli dedik. Gorillalar üzə bilmirlər, bəli üzə bilmirlər. Ağaca dırmaşırlar, amma üzə bilmirlər, dedi. Bununla da belə 15-ci belə deyək də sınaq bitdi. Sağ olun, yeni videolarda görüşənə qədər.